Değerli izleyiciler, Başka Haber TV'nin studiyasında yeniden sizi salamlayırıq. Bugünkü mövzumuz siyaset ve Azerbaycan siyasi politikasında olan mənzərələrlə bağlı olacaqdır. Bildiğiniz kimi, cəmiyyətdə müxtəlif zamanlarda iktidarla müxalifət arasında diyalog təşkilatları, təşəbbüsləri olur və bu zaman zaman gündəmə gəlib, hətta belə təşəbbüslər olub, reallaşıb da, ancaq sonda bu məntiqi nəticəsi ilə yekunlaşmıyordu. Bu günlərdə Prezident Administrasiyasının rəhbər şəxsləri tərəfindən bəzi siyasi partiyalarda görüşlər keçirildi, bunlar mediada açıqlandı. Sırf müxalifət yox, iktidarın kursunu dəstəkləyən partiyalar da oldu, amma onların arasında müxalif partiyaların olması da biraz maraqla qarşılandı. Hətta müxalif camiyədə bu müəyyən fikir ayrılıqlarından söz söhbətlərə də səbəb oldu. Biz bugün bu mövzunu müzakirə etmək üçün studiyamıza Cumhuriyyət qəzetinin və CHP info saytının baş redaktoru, kifayət qədər uzun müddətdir siyasi arenada olan siyasi yönümlü bir mətbu orqanına rəhbərlik etmiş Rəfail bəy Canovu dəvət edəmişik. Rəfail bəy, xoş gəlibsiniz. Çox sağ olun, təşəkkür edirəm dəvətinizə görə. Rəfail bəy, ümumiyyətlə bu mövzu yəqin ki, sizin də diqqətinizi çəkir uzun müddətimizə. Azərbaycanda, bu Azərbaycan siyasi mühitində belə dialoqa ehtiyac varmı? Doğrudan da bu mövzu günümüzün ən aktual və indiki durumun ən aktual məsələlərindən biridir. Təbii ki, mən hər zaman hesab etmişəm ki, Azərbaycanda iqtidar müxalifət münasibətlərinin dünya standartlarına uyğunlaşması, dünya standartlarında olması çox vacib bir məsələdir. Bu cəmiyyətdə inteqrasiyanı möhkəmləndirən məsələdir. Bu, həm hakim iqtidarın, həm də ki, müxalifətin inkişafını təkan verən bir məsələdir. Və biz cəmiyyətdən danışanda deyək ki, bugünkü cəmiyyəti mediasız, mətbuatsız təsəvvür edə bilmərik. Və yaxud qeyri-hökumət təşkilatları, vətəndaş cəmiyyəti institutları olmadan təsəvvür edə bilmərik. O cümlədən də siyasi partiyalarsız təsəvvür etmək mümkün deyil. Və siyasi partiyaların inkişafı, siyasi partiyaların güclənməsi həm də dövlətimiz üçün bir mühüm məsələdir. Çünki bugün müxalifət və yaxud digər müxalifətdə olmayan bir siyasi partiya sabah ölkənin aparıcı bir qüvvəsidir, aparıcı bir prosesin bir aparıcı qüvvəsidir. Ona görə onların güclü olması vacibdir. Bunların güclü olmasının da əsas təkan verici amillərindən biri təbii ki, özlərinin inkişaf etməsi, cəmiyyətə tamamilə inteqrasiya etməsidir. Bunun da bir səbəbi deyək ki, buna təkan verən amillərdən biri də hakimiyyətlə siyasi partiyalar arasında, iqtidarla siyasi partiyalar arasında münasibətlərin normallaşması, sivil formaya keçməsi ola bilər. Biz bunu zaman zaman başqa ölkələrdə müşahidə edirik. Tutaq ki, dəfələrlə də bu mövzuya toxunulub, həm də mediyada bu məsələ gedib. Deyək ki, Türkiyədə siyasi partiyalar arasında hakimiyyətdə və yaxud müxalifətdə olmağın münasib olmayaraq, hakimiyyətdə təmsil olunub olunmamasından asılı olmayaraq, bir müsbət mənada insanlara, cəmiyyətə xoş gələn bir aura var, bir münasibət var. Deyək ki, hansısa bir törəndə onlar yanaşı dura bilirlər, onlar bir cavabım ata bilirlər və hətta elə bir məsələlər var ki, çox ciddi məsələlərdə müxalifətdə olmağa münasib olmayaraq belə hakimiyyətdə olan qüvvəni müdafiə edir və buna borcludur. Çünki milli dövlət və millət maraqlarından çıxış edib bu adımları ata bilir. Və hesab edirəm ki, bu bizdə də vacib məsələdir və mən bu addımı, yəni Prezident aparatının siyasi partiyalarla, iş şöbəsinin son günlər siyasi partiyalarına, mövqeyindən, statusundan asılı olmayaraq siyasi partiyalarının bu görüşlərini təqdir edirlər. Bu cəmiyyətimizin inkişafını təkan verəcək. Rəfail bəy, məsələn, o Prezident Administrasiyasından bu sektoru nəzarət edən o rəsmilərinin görüşünü diyaloq saymaq olarmı? Bu partiyalar onu diyaloq üçün təqdim edir. Bu, adi bir görüşdür. Diyaloq formatı necə olmalıdır və bu görüşləri diyaloqdan fərqləndirən nədir? Yəni, ilkin mərhələsi sayıla bilərmi onun? Və ya da buna mövqeyiz necədir? Hesab edirəm ki, bu diyaloq deyil. Yəni, diyaloq hansısa bir məsələlərin, fikirlərin müzakirəsi ətrafında ola bilər və yaxud predmet ətrafında ola bilər. Bunu hesab edək ki, bu şəxsən mən belə düşünürəm ki, bu yeni yaradılan bir şöbənin tanışlıq münasibətləridir. Amma bu münasibətlər həm də cəmiyyətə müsbət bir reaksiya doğuran münasibətlərdir.
Yani bu əməkdaşlığa meyillənmək, əməkdaşlıq istiqamətində addımlar atmaq baxımından əhəmiyyətlidir. Amma bunu birbaşa diyaloq hesab etmək biraz çətin məsələdir. Rəva bəy, hətta diyaloq olmasa belə, yəni bu görüşdə iştirak edən və bunu istimailəşdirən siyasi partiyalar, müxalif partiyalar müəyyən o radikal cəmiyyət tərəfindən sanki bir satqınçılıqda, iqtidarla bir əməkdaşlığa meyillilikdə günahlandırırlar. Bu iradları, bu tənənləri doğru sayma olar mı? Bu qətiyyən yol verilməz məsələdir. Yəni, biz hamımız bu cəmiyyətin bir sisteminə daxilik. Burada iqtidar da, payları, partiyalarda və digər media və yaxud digər qurumlar fərqlər hətta belə. Bu baxımdan biz kimlə danışaq varlıq? Yəni, bu partiyalar gedib kimlə görüşür, kimlə əməkdaşlığa meyillənir və yaxud kimlə hansı münasibətləri müzakirə edir? Öz hakimiyyəti ilə, öz millətin və dövlətin hakimiyyəti ilə. Burada satınçılıqdır demək, hər şeyi qara görmək və yaxud münasibətlərin gərginləşməsinə, münasib inteqrasiyanın qırılmasına cəhdlərdir və bu cəhdlər də təbii ki, bu münasibətlərin normallaşmasını istəməyən qüvvələr edir. Ona görə bu yol verilmək. Sanki onların argumenti bundan ibarətdir ki, məsələn, müxalifət adı ilə onları dəvət eləmirlər də. Biz dəvət olunmuruqsa, məsələn, o bir qurumdan müxalifət təmsil edilməz. Belə bir insarlaşma ola bilərmi? Hansısa bir qurumun belə bir səlahiyyəti varmı? Ümumiyyətlə, bu yanaşmanı nə dərəcədə doğru sayırsınız? Ümumiyyətlə, bu adamlara birinci sual vermək lazımdır ki, müxalifətin sərhədləri nədir ki? Müxalifətin sərhədləri sən necə müəyyənləşdirirsin? Müxalifətin sərhədləri tutaq ki, hansısa bir məsələyə bir əks fikir söyləməkdir, yeni bir konsepsiya irəli sürməkdir. Buna görə də müxalifət adından çıxış etmək kiməsə yasaq deyil və yaxud kiminsə monopoliyasında deyil. Buna görə bu məsələ düzgün yanaşma deyil və yenə də deyirəm, bu cəmiyyətdə inteqrasiyanın və münasibətlərin sivil məcriyə yönəlməsini istəməyən qüvvələrin. Rəhab bəy, belə götürək, ümumiyyətlə, müxalifətin ümumi politikasını götürək, lap o radikallarda. İndiki halda iqtidara normal diyaloq tərəfi olmaq gücündədirmi? Yəni, diyaloqda birisi də müəyyən olur, yəni o gücdədirmi? Bütün politikanı götürsək belə. Təəssüf ki, hazırda müxalifət iqtidardan çox zəifdir. Bu da belə cəmiyyətin inkişafına müəyyən mənada mənfi təsir edən məsələdir. Müxalifət nə qədər güclü olarsa, o qədər də cəmiyyət daha çox inkişaf edir. Amma bizə 2005-ci ildən sonra müxalifətdə bir zəifləmə tendensiyası müşahidə olunub, hələ də o davam edir. Bundan sevinməyə dəyməz. Əndişələnməyə də dəymir, amma sevinməyə də dəymir. Ona görə ki, biz istəyirik cəmiyyətimiz güclü olsun, cəmiyyətimiz inkişaf eləsin, demokratik təsisatlarımız daha da möhkəmlənsin. Burada siyasi partiyaların güclü olmasının da qüsur rolu var, amma təəssüf ki, bizdə bu belədir. Bunu da düşünürəm ki, səbəblərindən biri müxalifətdə ideologiyasız bir formalaşma, yəni istiqamətlənmədir. Deyək ki, 2000-ci illərə qədər, 2003-cü, 2005-ci ilə qədər olan müxalifətlə indiki müxalifəti müqayisə eləmək çox çətindir. Bizim istər 90-cı ildən üzvəri başlayan proseslərdə bir həm də bir ideoloji hədəflərimiz var idi, ideoloji hədəflər var idi və bu ideoloji hədəflərin ətrafında gənclər, insanlar, cəmiyyət təmərküzləşirdi, formalaşırdı. Və biz bu qüvvədən eyni zamanda ölkədəki siyasi politiyaya da təsir etmək mümkün idi. Amma bugün müxalifət partiyalarında bu sistem zəifdir və bu sistem zəif olduğuna görə də onların siyasi proseslərə təsir etmək imkanları da məhduddur. Bu imkanlar məhdudlaşanda isə qüvvələr nisbəti fərqli olduğuna görə, qüvvələr nisbəti bərabər olmadığına görə diyaloq yox, artıq deyək ki, əməkdaşlıq formatı ortaya çıxır. Yəni, sizin dediyiniz kimi, diyaloq o zaman mümkün olur ki, iki bərabər qüvvə oturur, hansısa bir məsələni, predmeti müzakirə edir. Amma əməkdaşlıq isə bir başqa formadır. Ona görə də diyaloq üçün biraz imkanlar hələ yetişir. Bəs bunun yetişməsi üçün nə edəməlidir müxalif cəmiyyə? Hesab edirəm ki, bu görüşlər, yəni administrasiyadan, yəni bu görüşlərin başlanması müxalifətin biraz canlanmasına təkan verə bilər və müxalifət də, ümumiyyətlə, siyasi partiyalar, təkcə müxalifət yox, bütün siyasi partiyalar
formalaşabilir. Daha doğrusu biraz güçlenebilir ve deyici indikinden en azı bir neçə dəfə güclü olabilir. Ama bayaq dediğim gibi, ben hesab edirəm ki, bu məsələdə ideoloji məsələlər önə çıxmalıdır. Yani partiyaların birinci ideoloji konsepsiyaları olmalıdır. İkinci, konkret olarak konseptual programlar olmalıdır ortada. Və seçici, vətəndaş, əhali bu ideoloji baxışlara və konseptual proqramlara görə partiyaların ətrafında formalaşmalıdır ki, bunlar güclənsin. Gömrük sistemi ilə bağlı, sosial problemlərlə bağlı yeni bir şey ortaya qoya bilmirsənsə, bu insanlar niyə səni seçməlidir ki, niyə sənin ətrafında formalaşmalı, dayanmalıdır, niyə səni müdafiə edən bir siyasi qüvvəyə, siyasi gücə çevrilməlidir? Bunu etməlidir. Bunu etməyəcəklərsə, onda çətin olacaq. Hala bundan da biraz zəifləmə ehtimalları olabilir. Rəfər bəy, yani uzun müddətdir siz sadaladınız müəyyən dönəmləri, o müxalifətin zəifləməsi. Yani bu zəifləmə gedir və müəyyən o həddə dayanmalıdır və yeni qüvvələr aralda, əgər onlar boşluğu dolduran bilinirsə, yeni qüvvələr meydana çıxmalıdır. Əslində, yani siyasətin o nəzəriyyəsi bunu diktə edir. Bizdə o halda deyəsən müşahidə olunur, yoxsa var mı? Yox, hesab eləmirəm ki, yəni bu təkamül prosesində belə deyək. Yəni bu günləri deyək ki, 5 seçkiyə gedib uduzan, 3 seçkiyə gedib uduzan və artıq insanların etimadını bitirən adamlar səhnədə artıq gördüyümüz kimi biz müxalifət deyirik, zəifliyir. Niyə zəifliyir? Məhz belə səbəblərdən biri də budur. Uduzur və artıq mən seçici olaraq, vətəndaş olaraq qani etmir, mən artıq onu müdafiə etmirəm. Bu məqamda bu təkamül prosesində yeni qüvvələr ortaya çıxacaq. Çıxıblar, bəziləri çıxıblar, amma bəziləri də çıxacaq. Amma bayaq da biz o mövzuya toxunduq ki, bir satrınçılıq damğası vurmaq cəhdi var, deyək ki, bir qara piyar aparmaq cəhdləri var deyibən, o qüvvələr də bəzən o istədikləri, düşündükləri siyasi nəzəriyyəni, siyasi ideoloji xətti bəzən ortaya qoymaqda çətinlik çəkirlər. Amma bu bir zaman məsələsidir. Yəni bir müddətdən sonra bu dəyişəcək. Rəfər bəy, deməli, müxalifətin, güclü müxalifətin zəruriliyini siz də qeyd etdiniz. Ölkə başçısı da çıxışlarında deyib ki, biz də istəyirik güclü müxalifət olsun, konstruktiv müxalifət olsun, buna ehtiyac var. Deməli, bu təşəbbüs də, görüş təşəbbüs də iqtidar tərəfdən gəlibdir. Yəni, ümumiyyətlə, bu nələrin gözlənməsi üçün əsas verir? Siyasi fəaliyyətlərdə hakimiyyət hansı yeniliklər etmək istəyir? Müxalif camiyanın niyə bir balaca güclənməsində maraqlıdır? Bəs burada müxalifətin üzərində hansı bir missiya düşür? İqtidar elə bil ki, sanki bir oyun qaydalarını biraz müəyyən etmiş kimi görünür. Hazırda hamımız bilirik ki, ölkədə bir islahat tendensiyası var. Yəni, bu islahat tendensiyasının mahiyyətində dayanır ki, Azərbaycan daha da yeniləşməyə ehtiyac duyur və bu yeniləşmə prosesi başlayır. Bu məqamda deyək ki, iki vəzifədə işləyən icra hakimiyyəti başçısının həbsi, bir keçmiş icra hakimiyyəti başçısının həbsi göstərir ki, ölkədə korrupsiya və rüşvət məsələsi ilə bağlı barışmaz bir münasibət formalaşır. Bu məqamda dövlətin ali qurumlarına, ali strukturlarına o informasiyalar daha tez çata bilər müxalifət güclü olanda, media güclü olanda, qeyri-hökumət təşkilatları güclü olanda bu informasiyalar daha tez çata bilir. Yəni biz niyə həmişə deyirik ki, azad media, azad media. Azad media onun üçündür ki, bütün bu problemləri qabardır və daha tez çatır. Müxalifət güclü olanda o problemləri daha tez qabardır, çatdıra bilir və buna müvafiq də tədbir görülür. Tədbir görülür. Hazırda yəni bu kampaniyanın davam etməsi göstərir ki, Azərbaycanda yeniləşmə prosesi başlayır. Yəni biz hesab edək ki, müharibə şəraitində yaşamağımıza baxmayaraq, torpaqlarımızın hələ də işğal altında olmasına baxmayaraq, həm də cəmiyyətimiz daha da inkişaf edir, daha da güclü bir dövlətə çevrilmək lazımdır. Bunu da ilk adımlarından, ilk yollarından biri ilə məhz bu yeniləşmədir. Biz bunu şahid olmağa başlamışıq. Bu şəkildə də görüşümlə məhz yuxarıdan aşağıya tuşlanması, yəni münasibətlərin normal məcriyə yönəlməsi, əlaqələrin dərinləşməsi də onu göstərir ki,
prezident özü de maraqlıdır ki, bu qüvvələr inkişaf eləsin, güclənsin və problemləri daha tez, daha vaxtında çatdıra bilsinlər ki, ona müvafiq tədbirlər görülsün. Çünki ölkədə rüşvətxorluqla və korrupsiya ilə qarşı bu barizə tendensiyası hazırda ciddi bir proqram kimi işlənir. Yenə deyirəm, bu icra hakimiyyəti, bu vəzifədə işləyən icra hakimiyyəti başçılarının həbsi bunun çox bariz nümunəsidir. Rəfay bəy, deməli biz bu qənaətə gəldik ki, hazırki gücü ilə müxalifət iqtidara diyaloq tərəfi ola bilmir, yəni güc nisbətinə görə, amma əməkdaşlığın da zəruriliyi vacibdir. Daha çox hansı mövzular istiqamətində vacibdir ki, məsələn, iqtidarla müxalifət anlaşsın, vahid mövqe sərgiləsin, bir məsləhətləşmə aparsın, hansı mövzular? Yəni bizim üçün ən birinci və ən mühüm məsələ Dağlıq Qarabağ probleminin həlli məsələsidir. Mənə gəlir ki, o məsələdə ümumi müxalifətlə iqtidarın fikirləri də üstə düşür. Çox balaca, yəni bəzi fərqlər ola bilər. Təbii ki, orada iqtidarla müxalifətin və bütün cəmiyyətin mövqeyi üstə düşür. Çünki burada bir alternativ təklif və fikir yoxdur. Sadəcə olaraq istənilən hakimiyyətin Qarabağ probleminin həlli ilə bağlı, istər güc yolu ilə, istər sülh yolu ilə bu problemi həll etmək üçün söykəndiyi xalq onu bir mənalı şəkildə dəstəkləməlidir. Bir mənalı şəkildə dəstəkləməlidir. Çünki burada alternativ yol yoxdur. Bu məsələdə bircə addım atılmalıdır və bu davam etməlidir. Digər məsələ isə dediyimiz kimi, yəni yeni bir problemlərin, sosial problemlərin, iqtisadi problemlərin aradan qaldırılması üçün müxtəlif təkliflər verilməlidir. Yəni deyək ki, istənilən zaman müxtəlif güclərin təsiri və yaxud təzyiqi ilə neft qiymətlərinə təsir Azərbaycana da təbii ki, təsir edilir və yaxud dünyada baş verən bir iqtisadi böhran bu iki dəfə, son 10 ildə iki dəfə mövqe olub və deyək ki, bizim ölkəmizdə də insanların həyatına, onların yaşam tərzinə təsir edir və bununla bağlı yeni, deyək ki, təkliflər məsələsində əlaqələr və müzakirələr aparmaq olar. Eyni zamanda bizim yəni, siyasi partiyaların narazı qaldığı bütün məqamlarla bağlı, ora seçicidən tutmuş, deyək ki, əhalinin pensiya təminatına qədər hər bir məsələ daxil ola bilər. Yəni, istənilən məsələni müzakirə edə bilərlər. Amma bunun üçün, yenə dediyim kimi, əməkdaşlıq və indi də əməkdaşlıq lazımdır. Seçkidən söz düşmüşlər, bu gün artıq Konstitusiya Məhkəməsi seçki nəticələrini təsdiqlədi. Artıq bilindi ki, kimlər millət vəkilidir, təsdiqləndi bu. Bir siyasi parlamentdəki yeni formasyon parlamentdəki siyasi politikalar nətərdir? Orada aktivlik var mı? Siyasi partiyalarında bir qani edilmiş hissi real durumu, orada təmsil olunan partiyaların sayı, spektri ümumiyyətlə? Təbii ki, yəni hər kəsin gözləntisi çox ola bilər. Əlbəttə. Amma reallıq başqa şeydir. Yəni bu günləri yeni seçilən tərkib təsdiq olundu Konstitusiya Məhkəməsi tərəfindən və biz onların hər birinin fəaliyyətində uğurları hazırlayan ilk növbədə. Müxtəlif partiyalar təmsil olunub orada, bir tərəflər təmsil olunub və seçki kampaniyası mən izləyən, yəni bir vətəndaş olaraq, bir media nümayəndəsi olaraq izləyəndə çox maraqlı proseslərin şahidi oldum. Yəni, doğrudan da namizədlər, bizim bir tərəf namizədlərimiz var, heç bir siyasi partiya üzvü deyildi belə, amma çox aktiv seçki kampaniyası aparırlar. Bu çox önəmli məsələdir. Ona görə də hesab edirəm ki, Milli Məclisdə, yəni həmən olan yeniliklər o politikanı göstərəcək. İqtidar müxalifət əməkdaşlığını gücləndirmək üçün, məsələn, parlamentdə müxalifətin də çox olması, güclü olması zəruridir mi? Bu parlamentdə çox olması məsələsi bu seçki məsələsidir. Burada ki, burada kim seçiləcəksə o olsun. Yəni, məsələn, partiyaların rolunu artırmaq üçün proporsional seçkisi? Təbii, o ümumiyyətlə maraqlı bir məsələlərdən biri olar. Proporsional seçki sisteminin bərpa olunması həm də partiyaların ümumiyyətlə aktivliyinə təsir edə bilən bir məsələdir. Amma indi real durumda hələ ki, bizdə majoritə seçki sistemidir. Ona görə də fərdi qaydada seçilənlər, qalib gələnlər təmsil olunurlar parlamentdə. İndi bu
Vətər əfəbəni necə proqnozlaşdırırsınız? Bak, bu start verilib bu əməkdaşlığa və bunun gələcəyi necə görünə bilər və reaksiyaları gördük biz. Məsələn, reaksiyaları gördük, müxalif cəmiyyənin reaksiyasını, hakimiyyətə yaxın olan dairələrin reaksiyasını. Siz necə proqnozlaşdırırsınız? Bu əməkdaşlıq modeli gələcək üçün uğurlu ola bilər mi? Hesab edirəm ki, bu davam etməli prosesdir. Yəni, bütün müqavimətə baxmayaraq, dediyimiz kimi, bəzi qüvvələrin radikalcasına yanaşmalarına, prosesi geriyə çəkmələrinə, əvvəlki sıfır nöqtəsinə qayıtmaq cəhdlərinə baxmayaraq, proses davam etməlidir. Çünki bu prosesdən bütövlükdə qazanan təkcə hakimiyyət və siyasi partiyalar olmayacaq, həm də bütövlükdə cəmiyyət olacaq. Hesab edirəm ki, bu davamlı olacaq. Ölkədə 55 siyasi partiya qeydiyyatdan keçib. 55 siyasi partiya və üstəlik də bir neçə siyasi qurum da var ki, bunlar qeydiyyatdan alınmıyorlar. Yəni, üst-üstə bir 60-a qədər siyasi aktiv təbəqə var, dəyəli qurum, təşkilat var. Dediyimiz kimi, cəmiyyətdə həm yeniləşməyə, həm siyasi aktivliyə, həm dinamik inkişafa, həm də ki, mövcud olan digər problemlərin həllinə təkan verəcək. Rəfail bəy, deməli, diyaloq, əməkdaşlıq, ümumiyyətlə, hakimiyyətlə, əgər oradan bir çağırış varsa, ona getməmək, hər şeyi inkar eləmək, bu cəmiyyətdə nə əsər olur? Siyasi qurumlar, belə bir olubdan siyasi qurumlar, ümumiyyətlə, cəmiyyətdə nəyi gətirir, hansı abalan yarada bilir? Yəni, hər şey A və qaradan ibarətdir, başqa rəylərdə. Ona görə də bu hər şeyə qara gözündə baxan qüvvələr, baxan qurumların özlərinin fəaliyyətində bir müəmmə var. Yəni belə çıxır ki, onlar hansısa digər qurumların, keşfiyyat orqanlarının Azərbaycanda mövcud olan dinamikanı, inkişafı, əlaqəni, əməkdaşlığı dağıtmaq üçün hesablanmış addımların icraçısına icraçısı rolunu oynayır. Gərginləşmədən var. Çünki o əməkdaşlıq olmayan gərginlik yaranır da bu. Təbii, əməkdaşlıq olmayan da gərginlik olur. Hər kəsin cik düşür. Amma bu əməkdaşlıq varsa, bu münasibətlərin yumşalmasına, problemlərin həllinə, deyək ki, partiyalar deyir ki, hələ birinci, ilk görüşən partiya rəhbərləri deyir ki, biz partiyaların ofis məsələsində nəyə müzakirə elədik. Təbii ki, bunlar da problemdir. O problemlər həll olunursa, bunların da normal fəaliyyət göstərmək üçün şərait yaranacaq. Həm də bunlar güclənəcək. Bəli. Bu isə həmən o dediyimiz o bəzi qüvvələr var ki, o qüvvələrə sərf etmir. Başqalarının güclənməsi. Bunlar sanki özlərinin bir monopoliyası yaratmaq istəyirlər. Və o monopoliyanın içində şəxsi qazanc var, nə bilim, ümumi qazanc var, diktə həvəsi var və özün hamidən yaxşı mənəm, satqın deyiləm, bir özləri haqqında bir obraz yaratmaq məsələsi var. Amma indi bu siyasi proseslərdə olanlar, ölkənin ictimai siyasi həyatını bilənlər bilir ki, o qüvvələr heç də o deyil. Yəni, konkret olaraq özlərinin şəxsi maraqlarına xidmət edirlər və onların məqsədləri cəmiyyətin inkişaf etməsi deyil. O cür yol tutanlara biz radikallar deyirik, kəskin radikallar. Bəs təbii ki, bütün müxalif camiyə elə o yolda deyil. Bəs bu konstruktiv müxalifətin fəaliyyəti qənaət bəxşdir mi? Konstruktiv müxalifətdə də bəzən çatışmayan cəhətlər olur. Yəni, burada nədir? Deyək ki, həddən artıq loyallıq. Həddən artıq loyallıq olur. Yəni, problemi görür, amma problemə deyir ki... Hətta onlara bir inamsızlıq da var ki, müxalifət deyir, imitasiya edir. Və məhz ona görədir. Yəni, o loyallıqdan onlar da imtina etməlidir. Reallıq nədirsə, onu demək lazımdır. Nə cəmiyyəti dağıtmaq lazımdır, nə cəmiyyətdə o əks kütlərin formalaşmasına xidmət eləmək lazımdır. Nə də ki, deyir ki, o gördüyün problemləri malalamaq üstündən keçmək lazımdır. Onları olduğu kimi təqdim etmək lazımdır. Yəni, bu təqdim olunacaqsa, onun həlli yolu da olacaq. Həlli yolu da olacaq və bu həm cəmiyyətdə, həmən o dediyimiz konstruktiv müxalifətə inamı formalaşdıracaq, doğrudan müxalifətə inamı formalaşdıracaq. Bütövlükdə. Artıq onlar radikalda ölkənin cəmiyyətdəki o sabitliyi, inkişafı, əlaqəni, əməkdaşlığı dağıtmaq istəyən qüvvələrə yer qalmayacaq. Yəni, konstruktiv müxalifətin də üzərinə düşən ən mühüm məsələ budur. Yəni, o həddən ziyadə loyallığı yox, reallığı göstərməkdir. Bəli, müxtəlif formatlarda ölkə başçısı ilə görüşdə keçildi. Məsələn, mədəniyyət xadimlərinin çox olubdur. Və
Bəlkə deyirəm, bu ümumiyyətlə bir siyasi partiya rəhbərlərinin də görüşü ola bilərmi? Çox maraqlı olar. Amma belə bir müraciət olunsa, əralda necə olar? Yəni, bu format alınsa, orada bir müzakirələrin nə kimi nəticəsi olur? O cəmiyyətə ümumiyyətlə yeni bir cəmiyyətdə yeni bir sistem formalaşdırılır, hesab edirəm. Və amma proses o mərhələyə qədər gəlib çatmalıdır. Yəni həmin o əməkdaşlığı dediyimiz məsələlərdən başlanan proses gəlib o mərhələyə çatmalıdır ki, bütün o məsələlər reallaşdırır. Yəni Azərbaycanın inkişafı o xəttədir ki, o xəttə əməkdaşlıq var, o xəttə inteqrasiya var. Cəmiyyətimizin inkişafı həm də dövlətimizin güclənməsi və inkişafı deməkdir. Hesab edirəm ki, belə də olacaq. Rəfay bəy, çox təşəkkür edirik. Hesab edirik ki, bu mövzu ətrafında çox maraqlı fikir mübadiləsi apardıq və siz bu məsələ ilə bağlı ətraflı deməli, fikirlərinizi bildirdiniz. Minnətdarıq sizə. Çox sağ olun. Təşəkkür edirəm.